Ukraynanın 12 yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumunun qarş salınıb. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayib. Ukrayna prezidenti Volodimir Zelenski isə Rusiya tərəfinin Ukrayna taxılını ixrac etmək üçün istifadə edilən Qara dəniz dəhlizi üzərindən uçan iki qanadlı raket buraxdığını açıqlayib. Bu arada BMT Təhlükəsiz Şurası Rusiyanın qətnamə layihəsini qəbul etməyib. Son 1 gündə Ukrayna ordusu Kişayev şəhərinin yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumunu dəf edib. Bu barədə Ukrayna silahlı qüvəllərinin baş qərargahı məlumat yayıb. Ukrayna prezidenti Volodimir Zelenski isə növbəti video müraciətində Rusiya tərəfinin Ukrayna təxılını ixrac etmək üçün istifadə edilən Qara dəniz dəhlizi üzərindən uçan iki qanadlı raket buraxdığını açıqlayıb. Tsohranku, rossiyskiy letak zapustil krylaty rakety. Bu gün səhər saatlarında Rusiya tərəfi Zmin nadisi yaxınlığında qanadlı raketlər buraxıb. Raketlər taxıl dəhlizinin üzərindən uçub. Rusiyanın deməli ocaq hər gün atdığı raketlər birbaşa ərzaq ixracatını təhdid edir. Bu vəziyyət birjalardakı göstəriciləri də təsir edir. Həm buğdanın, həm də qarğıldanın qiymətlərində müəyyən eniş müşahidə edirik. Hər dəfə Rusiyanın şantajı güclənəndə ərzaq qiymətləri qalxır və hər dəfə dünya bu şantaja boyun əyməyəndə kənd təsərrüfatı məhsulları ucuzlaşır. Rusiyanın Ukraynaya hücumu olmasaydı, qlobal ərzaq böhranı təhlükəsi yaranmazdı. Rusiya tərəfi isə bildirib ki, son bir gündə Ukrayna səlahlı qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 169 ərazi Rusiya ordusu tərəfindən vurulub. Yeri gəlmişkən Rusiya hərbiçiləri oktyobrun ortalarında Ukraynada nüvə silahından istifadənin mümkünlüyü mövzusunu müzakirə ediblər. Bu barədə New York Times qəzet məlumat yayıb. Qəzet prezident Vladimir Putin'in bu söhbətdə iştirak etmədiyini vurğulayıb. Bu arada BMT Təhlükəsiz Şurası Amerika Birləşmiş Ştatlarının Ukraynadakı riyoloji laboratoriyalarının fəaliyyətini araşdırmaq üçün bir komissiyanın yaradılması ilə bağlı Rusiyanın qətnamə layihəsini qəbul etməyib.